Hi, my dear student. Today I will teach you how you are able to learn English during 50 lessons. Yes, during 50 lessons. Salam əziz tələbələr. Bugün mən sizə izah edəcəm ki, 15 dərs ərzində siz ingilis dilində necə danışa bilərsiniz? Bəli, ingilis dili çox dünyanın ən asan dillərindən biridir. Və ingilis dilində onu yadınızda saxlayın ki, əziz tələbələr, əziz izləyicilər, feillər hallanmır. Rus dilində hallanır. Məsəl üçün, я иду, ты идёшь, мы идём, они идут. Вы идёте, deməlisiniz, dəyişməlisiniz. Mujskoy rod, jenski rod, bilirsiniz ki, yəni orada rus dili qrammatikası çox çətindir. Lakin ingilis dilinin qrammatikası dünyanın ən asan dilidir. Dillərindən biri yox, elə dilidir. Bəli. İndi mən sizə, deməli, dərsimin birinci hissəsini izah edəcəm. Və unutmayın ki, əziz tələbələr, ingilis dilində əmr cümləsində birinci feil gəlir. Yəni, cümlə quruluşuna görə, əgər siz quruluşu cümləni düz qursaz, onda siz artıq ingilis dilində rahat cümlə qura biləcəksiniz, danışa biləcəksiniz. Deməli, mən onu qeyd edirəm ki, ingilis dilində birinci əmr cümləsində, yadınızda saxlayın, feil gəlir. Mənə ver, give vermək deməkdir. Bugün mən sizə 5 dənə feil yazacağım. Siz onu çalışın, öyrənin və hər dərs mən sizə əlavə olaraq dərsində 5 dərs yazdıracağım. Əgər siz əziyyət çəksəz, əgər siz hər gün 5 söz öyrənsəz, onda you will be able to speak English. Siz ingilis dilində danışa biləcəksiniz. Give me, mənə ver. Deməli, ver, give-dir. Bizim bugünkü feillərimiz give, vermək, send, göndərmək, send, göndərmək, write, yazmaq, read, oxumaq, find, tapmaq. Əziz tələbələr, bəli, ingilis dilində bir dənə o çətindir ki, yazılışa uyğun, oxunuş fərqlidir. Deməli, give, send, write, read, find. 5 dənə feil. Mən ümid edirəm ki, bunu öyrənmək sizə çətin olmayacaq. Yəni, hətta xanımlarımız, əgər ingilis dilində danışmaq istəyirsə, əgər hətta işiniz varsa, əgər məşğulsunuzsa, 5 dənə sözü siz qabağınıza qoyub öyrənməklə heç nə itirməyəcəksiniz. Yəni, dil bilmək gözəldir. Çalışmaq və öyrənmək heç vaxt gec deyil. Give, send, write, read, find bizim bugünkü feillərimiz. Mən demək istəyirəm. Kitabı tap. Find tapmaqdır. Görürsünüz, çətin heç nə yoxdur. Find və kitabı book. Book kitabdır. Book kitabdır. Bəli, soruşacaqsınız, nəyə görə o, o burada gedir, u səsi verir. Səslər bizdə bir neçə hərflərə uyğun, mən sizə onu öyrədəcəm. Məsəl üçün, s, h, ş səsi verir, o, o, u səsi verir. O səsləri öyrənmək ki, əsas, yəni bu feilləri yaxşı bilməlisiniz. Give, send, write, read. Kitabı da find, məni tap, find, me, məni tap. Əziz tələbələr, heç də çətin deyil. Find, tap, tapmaq, tap, tapın. Hamısı burada gedir, tap, find. Burada hallanmır feil. Find me, məni tap. Deməli, bu find me, məni tap. Və yaxud qələmi tap, tap qələmi. Find, tapkina, pen, qələmi. Crayon, düzdür, marker gedir, flamaster. Amma mən hələ pen-dan sizə, yəni rahat olmağına görə hələ pen istifadə edə bilərsiniz. Pen, pencil. Pencil, qələm. Pen, ruçka. Karandaş, pencil, ruçka, deməli, qələm, pen. Və söz ehtiyatımız necə öyrənəcək? Ayrı-ayrı, mən sizə hər dərs, qeymlər ayrı, kanseliyarə əşyaları ayrı, mətbaq, yəni qabları ayrı, ev əşyaları, lüster, mebel, dəftər, stul, stol, yəni bunu dəftərə ayrı, deməli, kolonaya yığacaq, mebelə ayrı kolonaya yığacaq, deməli, ayrı üzlərini ayrı keçəcək və Let's Go belə bir kitab var, şəkilli lüğət, mən sizə gələn dərsimdə göstərəcəm. Ona sahib olsa, sizə şəkilli lüğətlə öyrənmək daha rahat olacaq. Orada şəkillər və yanında şəkilin tərcüməsi, sözün tərcüməsi verir. Biz açıq, anam mazı, ata fazı, sister bacı, yəni bunlar yenidirəm, starter səviyyədə, siz elementar səviyyədə danışmağa malik olacaqsınız. Və əziz tələbələr, 5 dənə sözü qeyd edin zəhmət olmasa, give, send, write, read, find, izah etdim, qeyd edin və əsas ingilis dilində nə bilmək lazımdır? Əvəzliklər, bəli, nədir? Bugünkü dərsində mən sizə deyəcəm, I mənəm, görürsünüz, tənəfüsü mən sizə transkripsiyaya yazıram, I mənəm, I,
I zəhmət olsa qeyd edin. Mənəm. You sənsən. You sənsən. Və siz də istifadə edə bilərsiniz. Sən və siz. He, o kişi. Yəni kişiyə aid edirik. Transkripsiyasında yazıram. Yaxından yaxınlaşdıracağım ki, tez bloknotunuza köçürün. Yenə də deyirəm, iş adamları, xanımlarımız evdə, yəni sizə əgər çətindirsə, yəni vaxtınız yoxdursa, nəyisə yazmaq, nəyisə öyrənmək, siz elə mətbəxtə öz işlərinizi görə-görə bunu yəni qarşınıza qoya bilərsiniz bloknotunuzu və 15 dərs ərzində mənimlə, Günel müəllimə ilə ingilis dilində danışa bilərsiniz. She, o qadın, əsas odur, qorxmayın. Və deməli, bura qeyd edirəm ki, he, gəlin qeyd edək qırmızıla ki, daha yaxşı yadımızda qalsın. He, kişiyə aiddir, she, qadına aiddir və deməli, it, it elə necə yazılır, elə də eşidirsiniz, necə yazılır, elə də eşidirsiniz, it, o, lakin, biz bunu nəyə aid edirik, əziz tələbələr? Cansızlara, heyvanlara aid edirik. Misal üçün, this is my cat, bu mənim pişiyimdir. This-i də keçəcəm sizə, this budur. Çətin heç nə yoxdur. Və o deməli, it, it biz istifadə edirik. It, it is here, o buradadır. This is my cat, it is here. Və əziz tələbələr, they, onlardır. They, onlardır. Tığı, zı səsi verir və gəlin bura qeyd edək ki, onu da yadınızda çıxartmasınız və we busy. Deməli, bugün artıq siz cümlə qura bilərsiniz. Mən gedirəm, getmək, bloknotunuzda var, yazmamışam, amma burada əlavə edəcəm, getmək, go-dur, 6-cı feylimizi yazıram. Go, getmək, tənəfsüdə yazdım, getmək, transkripsiya şəklində. Zəhmət olmasa bunu balaca bir bloknot edin və yazın. Go getmək, give vermək, send göndərmək, write yazmaq. Tənəfsini də yazıram bura. Write-ın ki, çox tələbələr soruşacaq. Mən görəm, read-ə yazılır və write oxunur. Write yazmaq, send göndərmək, give vermək, read oxumaq, find tapmaq. Deməli, mən gedirəm. I mənəm, go gedirəm. I mənəm, go gedirəm. Görürsünüz necə? I go, mən gedirəm, mən göndərirəm, I send, mən yazıram, I write. Gəlin, deyək ki, sən yazırsan, you write, you write. Bugünlük bu qədər. Əziz tələbələr, mənim saatlar dərsində yerləşdirəcək bu gün YouTube kanalıma. Orada mən çox rahat saati izah etmişəm. İngilis dilində düzdür, elektron saat yenə də kifayətlənir çoxlara. Amma dərindən ingilis dilini bilmək üçün, yəni dərindən izah vermək üçün ingilis dilini daha yaxşı olar. Deməli, zəhmət olmasa mənim saat dərsimi də izləyin. Çox maraqlı izah vermişəm. Və bugünkü dərsim 15 dərs ərzində artıq birinci dərsimiz keçdi. Növbəti dərsimdə ikinci dərsimi də buraxmayın, mütləq izləyin. Və mən sizə artıq öyrədəcəm, deməli, rəqəmlərə gələn dərsində 100-ə qədər sayacaq və eləcə də yəli əvəzliklərin, yəni mənim, sənin, onun, bizim, onların və deməli, yəli əvəzliklərin mən sizə izah edəcəm. Dərsimi buraxmayın, mütləq izləyin. Növbəti dərsə görüşmək ümidlə. Bye, see you.